Həftə sonu sərtləşdirilmiş xüsusi karantin rejiminin tətbiq edilməsiylə bağlı rayonlara üz tutan paytaxt sakinlərinin geri qayıtması Bakı Ələt postunda tıxaca səbəb olub. Pravda.az-ın xəbərinə görə səhər saat 06:00-dan başlayaraq yaranmış tıxacın uzunluğu hazırda bir neçə kilometrə çatır. Bəzi sürücülər tıxacdan çıxa bilmək üçün kənar yollardan istifadə edir. Qeyd edək ki, Azərbaycanın bir neçə iri şəhər və rayonlarında Eləcə də Bakıda həftə sonu sərt karantin rejiminin tətbiq edilməsi barədə qərar qəbul edilib. Bu səbəbdən şəhərin çıxış postlarında böyük tıxac müşahidə edilib. Bir çox sürücülər şəhəri torpaq yollarla tərk etməyə çalışıb.